Hər vaxtınız xeyir mənim Instagram sevən izləyicilərim. Siz InstaNews verilişinə baxırsınız. Instagramda baş verən bütün yeniliklərlə sizi mən, Sadina, tanış edəcəm. Tanımış insanların Instagramlarında tez-tez uşaqları ilə olan şəkillərə rast gəlirəm. Bu dəfə isə həmin ifaçıların arasında Elnur Məmmədov oldu. Onun Instagrama yüklədiyi şəkil belə oldu. Bəli, gördüyünüz kimi o balaca Murad adlı oğlunu əlinə alıb. Gördüyünüz kimi hər ikisi kostyumda əsl bəylər kimi. Məclisin səbəbi isə Murad balanın düz bir yaşı tamam olması oldu. Bununla bağlı hətta Elnur öz balası üçün Muradım adlı mahnını ifadə elədi. Qeyd edim ki, bu mahnı məhz balaca Murad üçün bəstələnib. İfaçı atadan düşünürəm, ən gözəl hədiyyə məhz belə olmalıdır. Mən də təbriklərə qoşulub balaca Muradı təbrik edirəm və əlbəttə ürəyimi göndərirəm. Chatbox kanalında Stop adlı layihə artıq bir neçə dəfə efirə gedib. Həmin layihənin isə kimə məxsus olduğunu bilirsiniz. Bu tanımış rejissor Nail Naiboğludur. Elə növbəti xəbərim də bununla bağlıdır. Nail bəy followerlərinə qısa anonsu təqdim eləyib. Hər kəsin ixtiyarına dəbi buraxmaq olmaz. Bəzi şeylərə bəli, stop demək lazımdır. Nömrə 1 məsəl üçün ifadəsini mən heç vaxt istifadə eləmirəm. Nömrə 1 məsəl üçün ifadəsini mən heç vaxt istifadə eləmirəm. Ən gözəl geyimləri mən həmişə deyirəm ki, mən özüm üçün yaradıram. Mənim orada öz paylarım var. Sonra o payları açıb, o geyimi özümdə giyirəm. Başa düşdüyünüz kimi, bu dəfəki qonağımız modelyer Fəhriyə Xələfov olacaq. Odur ki, ayın 20-si saat 20:00-da Chatbox kanalını izləməyi unutmayın. Nail Naiboğlunun maraqlı layihəsi əlbəttə mənim ürəyimi qazandı. Növbəti insta xəbərim hələ də dumandan çıxa bilməyən ifaçıdan olacaq. Bu yaraşıqlı və gənc Eldar Qasımovdur. Özünü Instagramda Eldar Official kimi təqdim edən ifaçı belə bir audio şəkillər paylaşdı. Onun hər bir yanı qaranlıqla alışıb yanır. Çənələ alıb dünyamı nəbzini ilə saxla zaman. Nəzərinə çatdırım ki, dumanı siz elə-belə görmürsünüz. Eldarın yeni mahnısı məhz belə adlanacaq. Belə ada baxmayaraq, düşünürəm ki, işin sonu duman kimi bulanıq yox, aydın və keyfiyyətli olacaq. Məhz buna görə ürəyimi Eldar Qasımova göndərdim. Çoxdan da rap ifaçılarından danışmıram. Bu sükutu isə maraqlı ləqəbə sahib olan rapçi Qurt pozdu. O, Instagram səhifəsində çıxışından olan şəkli paylaşdı. Çox güman ki, həmin şəkil təsəddüfən çəkilənlərə aid oluna bilər. Qurt bir əlini yuxarı qaldıraraq öz ifasından həzz alır. Siması isə yaman razı görsənir. Maraqlı da həmin an onun hansı rapını ifa eləyirdi. Heyf video yükləmədi, ona görə ürəyimi elə həmin şəkil qazandı. Bugünlük bu qədər. Siz InstaNews verilişinə baxırdınız. Instagramda baş verənləri qaçırmaq istəmirsinizsə, o zaman bizi qaçırmayın. Hələlik!